Əksniyə itibdi sehrin möcüzən. Titrəmir ürəyim daha yanında. Sən ucuz tutduğun ona kəmiş ki, mən də saxlamıram, baha yanımda. İndi xoş rəftarın, xoş sözlərin də köhnə dərdlərimə əlaclar deyil. Solub təravəti yad əllərində, indiki saçların o saçlar deyil. Mən mi dəyişmişəm, sən mi dəyişdin? Qaçıb şair təbim, itib sözlərim. Min şeir qoşardım bir baxışınla, bəs niyə yazdırmır yenə gözlərin? Ehtiyac yox imiş heç qovuşmağa. Ən böyük sevgi də bir gün bitərmiş. Qədrim bilməmişəm əzablarını. Sənə biganəlik daha betərmiş.